Bir gün deməli Hazreti Daniel Peygamber yoldan keçəndə yolda bir işleyen fəhlə görür. Görür ki, fəhlə yolda işleyir, alnından tər tökülür, əziyyətlə, zəhmətlə işleyir. Buna bu bərəkət çörəkdən bir tikəsin uzadıb verir. Fəhlə aldığı çörəyi yerə çırparaq hörmətsizlik eləyir. Deyir ki, ey Daniel, sən mənə elə bir şey verirsən ki, onun mənim yanımda heç bir dəyər və izzəti yoxdur. Bu nədir mənə verirsən? Hazreti Daniel Peyğəmbər əlin uzadır göyə deyir ki, İlahi, sən ki gördün bunlar sənin neymətinə nə cür naşükürlük edirlər, hörmətsizlik etdilər, sən də bunların bərəkətin məmləkətlərindən götür. Bunları acılığa düçar elə. Tarixdə yazırlar ki, elə bir acılıq olur ki, o dönəmdə o insanlar, o məmləkətin insanları hətta bir-birlərinin ətini yeməyə başlayırlar. Elə bir iş gəlir, elə bir şəkilə gəlir ki, onlar o qədər cavan-cavan insanların ətlərini yiyirlər, yazır tarix. Bir zaman onların xanımlarından biri gəlir, Həzrətə yalvarır. Deyir, ey Daniel, ey Allah Peyğəmbəri, sən ki Allah yanında hörmətlisən, dua elə, artıq bu aclığı, qıtlığı aramızdan aradan qaldırsın Allah. Artıq bəsdir, övladlarımız, insanlarımız, bəli, azaldı. Əziyyət çəkirik, deyir Həzrət, ananın duasına xatir, göz yaşına xatir dua elədi və Allah da o aclıq və qıtlığı məmləkətdən götürdü. Sözümün canı budur ki, məmləkətdəki qıtlıq və aclığın bir səbəbi də insanların Allahın buyurduğu nemətlərə naşükürlük etmək, xüsusən də müqəddəs çörəyə hörmətsizlik etmək. Allaha and verək onun izzət-i cəlalına. Bizləri Allahın nemətlərini tanıyanlardan qərar versin, şükür edənlərdən qərar versin inşallah.